Özbəkistanda dəhşətli qətl hadisəsi baş verib. Daşkənd vilayətində naməlum şəxs 3-ü az yaşlı olmaqla 5 ailə üzvünü qətl etdirib. RTV Musavat.com istinadən xəbər verir ki, cinayətkar evi yandıraraq yoxa çıxıb. Bildirilir ki, evdə 3-ü uşaq olmaqla 5 nəfərin yanmış meydi tapılıb. Baş prokurorluqdan verilən məlumata görə iyulun 26-sında saat 06:19-da rayon Fövqəladə Hallar İdarəsinə Yeni Yol rayonu Nurafşon küçəsində yerləşən evdə yanğın olması barədə məlumat daxil olub. Hadisə yerinə gələn yanğın söndürənlər yanğını söndürüb. Evə baxış zamanı 5 nəfərin 1991-ci il təvəllüdlü kişi, 1999-cu il təvəllüdlü qadın, 2021 və 2022-ci il təvəllüdlü iki oğlan və 2018-ci il təvəllüdlü qız meyitləri aşkarlanıb. Ölənlərin bədənində müxtəlif dərəcəli xəsarətlər olub. Faktla bağlı Yeni Yol rayon prokurorluğu tərəfindən qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hüquq mühafizə orqanlarının əməkdaşları 29 yaşlı şübhəli şəxsi saxlayıb. Baş prokurorluqdan bildirilib ki, saxlanılan şəxs qətlə yetirilən ailə başçısının qohumudur. İlkin məlumata görə cinayətə səbəb borc olub.